Deməli, buzovna dənizi başdan başa belə hasarlanıb və girməyi bir dənə, iki dənə yer qoyublar, o da ki, birbaşa restoranın həyətinə. Keçən il belə bir şey yox idi. Bayaqdan Zuğulba dənizinin, indi üzü buzovnaya gedirəm, bilmem buzovnada vəziyyət necədir. Bax, Zuğulba bax, belə başdan başa belə hasarlanıb və buranı da yeni açıblar bu yolu. Bu yox idi, bu istiqamətdə yol yox idi. Buranı da traktorla yenicə açıb buranı yol eləyiblər belə. İndi qarşıda daha bir maraqlı bir mənzərə var. İndi onu göstərəcəm sizə. Buranı belə qaldırıblar. Elə bir iki şeydir. Nə deyirlər buna? Val da hələ bir. Bu gün nə qədər qaldırıblar buranı? Elə bir iki bura şeydir. Hərbi strateji mərkəzi şey, yeri oxşuyur bura. Bax, buradan gəlib çıxırıq. İndi qarşıda bir dənə də yol göstərəcəm. Deməli, buradan qaya daşları ilə belə yolu bağlayıblar. Daşların hamısını töküblər bura. Bunlar haradan gəlib, bu da maraqlıdır. Və buradan bir şlaqban qoyublar. Bu da əraziyə girişdir. O belə qoyublar şlaqban və bir dənə də qabaqda butka qoyublar, prosto orada şlaqban da hələ ki açıqdır, amma parkovka ediblər oranı. Oranda bu belə parkovka ediblər. Bir sözlə, yəni dənizə girmək müşkül məsələyə çevrilib.